Yeni Azərbaycan Partiyasının qurultayı artık saat yarımdır ki devam edir. Qurultayda bir qədər əvvəl Yeni Azərbaycan Partiyasının sədri, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev video formatda çıxış edib. Qeyd edim ki, bu növbədən kənar qurultaydı və 1992-ci ildə yaradılmış Yeni Azərbaycan Partiyasının sadəcə 7-ci qurultaydı. Qurultayda ötən qurultaydan indiyə dək keçən dövrdə partiyanın fəaliyyəti müzakirəyə çıxarılır və partiya rəhbərliyində yenidən formalaşma aparılacaq. Bundan başqa 6 siyasi partiyanın Yeni Azərbaycan Partiyasına birləşəcəyi gözlənilir. Gözləntilər həm də ondan ibarətdir ki, ölkədə aparılan islahatlar çərçivəsində hakim partiyanın rəhbərliyində də islahatlar olacaq və partiya rəhbərliyində yeni isimlərin olacağı istisna edilmir. Qeyd edim ki, Yeni Azərbaycan Partiyasının sonuncu qurultayı 2018-ci ilin 8 fevralında keçirilmişdi. Qurultay davam edir və qurultayın yekunu ilə bağlı ən son məlumatları sizə çatdıracağıq. Bizi izləməkdə davam edin.